Azərbaycan Gənc Müəllimlər Assosiasiyasının təşkilatçılığı ilə Gənc Müəllimlərin 3-cü forumu keçirildi. Tədbirin keçirilməsində məqsəd gənc müəllimlər arasında davamlı əməkdaşlıq və şəbəkələşmənin artırılmasıdır. Forumda Elm və Təhsil Naziri Emin Əmrullayev, Gənclər və İdman Naziri Fərid Qayıbov, ölkəmizin müxtəlif bölgələrini təmsil edən 350 gənc müəllim və digər qonaqlar iştirak etdilər. Emin Əmrullayev çıxışında son illərdə müəllimlik peşəsinə marağın artdığını və onların peşəkarlıq səviyyəsinin yüksəldilməsi istiqamətində görülən işləri vurğulayaraq, ölkəmizdə təhsil sahəsində həyata keçirilən mühüm təşəbbüslərdən danışdı. Bizim üçün düşünülən vacib prioritet istiqamətlərdən biri metodik xidmətin qurulmasıdır. Yüksək nəticə göstərən müəllimlərimiz, yüksək əmək qalacaq, nisbətən daha az nəticə göstərmiş müəllimlərimizin əmək haqqısı da artacaq, amma o qədər artmayacaq. Ümumilikdə müəllim əmək haqqısının artımı prosesi bu dinamika üzrə davam edəcək. Yəqin ki, növbəti fazada əsas məqsədimiz həmin o sertifikasiya imtahanlarında ən yüksək nəticə göstərmiş müəllimlərin arasından mentor müəllim, metodist müəllim vəzifəsi təsis olunmaqla, yəni bu ödənişli bir peşə olmaqla Azərbaycan müəllimlərinin məktəbinin daxilində, yəni harasa kursa getmək də yox, məhz öz işlədiyi məktəbdə, öz işlədiyi bölgədə, öz işlədiyi şəhərdə, kənddə ona metodik dəstəyin göstərilməsidir. Daha sonra Gənclər və İdman Naziri Fərid Qayıbov, gənclərimizin könüllülük fəaliyyəti, həyata keçirilən layihələr, gənc nəslin müasir dünya gəncliyinə inteqrasiyası, gənclərlə iş sahəsində birgə əməkdaşlıq mövzuları ətrafında çıxış etdi. Təbii ki, gənclərimizlə görüşürük, olan əksəriyyəti elm tələbələrdir. Bu mənə təbii ki, sevindirir, çünki gənclər daha çox müəllim olmaq istəyirlər. Bu, təbii ki, çox yaxşıdır, göstəricidir. Və bu, ümumiyyətlə, bizim cəmiyyətdə çox hörmətli bir peşədir. Yaxşı bir halıdır və başqa üzrə cəmiyyət inkişaf etməsidir. Forumda Azərbaycan Milli Konservatoriyasının müəllim və tələbələri də musiqi alətlərində ifa etdilər.